Hər birimizin qəlbində özünə məxsus yer tapan vətən fədaisi şəhid Xudayar Yusifzadənin orta məktəbdə bir yerdə oxuduğu sinif yoldaşı Könül Əlizadə son xəbər aza danışıb. Könül xanım Xudayarın həyatda da çox pozitiv, hər kəsin dərdinə şərik insan olduğunu bildirib. Xudayar şən insan idi. O, hər birimizin gözündə elə də qalıb. Sinifdə kiminsə problemi olanda həmişə özünü qarşıya verib, həll etməyə çalışırdı. Gitarası var idi, məktəbə gətirib, çalıb oxuyardı. Hər birimizin gözündə o, mərd insan kimi qalıb. Onun ölümünə inanmıram. Eşidəndə mənə çox pis təsir etdi. Allah rəhmət eləsin.